Deməli əzizlərim, orta ölçüdə şaftallar seçmişəm. Baxın belə. Çox böyük seçmədim. Mən elə gəlir ki, bu çox böyük olsa mürəbbə qabının içərisində pis görsənər də, çox yekə görsənər, heç yemək də olmaz o. 2 kilodur. Ona 2 kilo deməli şəkər tozu tökəcəm. Bu 200 qramlıq stəkanla ölçmüşəm. 1 kilosunu tökdüm. 1 kilosunu tökdüm bura şəkərin. Üzərinə də 1 stəkan yarım su tökdüm ki, şirə olsun. Qalan şəkər tozunu sonra, bunları tökəndən sonra elə bir biraz bu şəkərdə biraz şaftallarım qaynayandan sonra ikinci kilomu tökəcəm üzərindən. Görək necə alınacaq. Birinci dəfə deyirəm. İnşallah ki, yaxşı olar. Bir də bizə vanilin, bir də limon duzu lazım olacaq. Limon duzu bilirsiniz də mürəbbənin rəngini yaxşılaşdırmaq üçün çox yaxşıdır. Vanilin də ki, şaftalı, yəni bu dəqiqə şaftallar o qədər də gözəl qoxusu yoxdur. Ona görə də ona vanilin tökəcəm. Deməli, ölçdüm. Bir bu boyda stəkanla, 200 qramlıq stəkanla 5 stəkan şəkərimizi tökdüm ora. İndi gözləyirəm ki, ərisin. Ərisin və nədir, şaftallarımızı belə deşdikləyib onun içinə tökəcəm. Çünki şaftalın içərisində də keçməlidir şirə. Ona görə böyük olan şaftalları biraz çox elə bir ki, deşdikləyim. Şirəm indi əriyib biraz. İndi töküm bunu. Şaftallarımı deşdiklədim və töktüm bu şirənin içərisinə. Belə biraz şirəni özlərinə çəksinlər. Qaynayır. Ümumiyyətcə deyirlər ki, mürəbbələri biraz gür odda bişirmək lazımdır ki, rəngi yaxşı olsun. Ancaq, amma məncə bu şaftalıya aid deyil. Çünki şaftallar içərisinə çəkməlidir bütün bu şirəni. Ona görə də şaftalını yavaş-yavaş bişirmək lazımdır. Elə bir saxlayıb, sosun təzdən qoymaq lazımdır ki, bişsin. Mən belə düşünürəm. Deməli, 2 kilo şaftalımız var. Ora 1 kilo şəkəri tökmüşəm. İndi biraz keçsin. O 1 kilosunu da tökəcəm üzərindən. Biraz belə qaynasın. Onun içərisində. Çox deməli yumuşaq şaftallar almadım. Biraz bərk şaftallar aldım. Əzilməsin deyə. Nə bilim valla. İndi görək necə çıxacaq. Amma görmüşəm, mürəbbə qabında çox gözəl görsənir. Məsələn, qonaq qaranın yanında üzağardıcı bir şeydir. İnşallah ki, yaxşı olar. Əzizlərim, baxın, qaynayır. İndi mən bura ikinci kilomuzu da elə bir kilo şəkəri tökmüşdüm. İndi ikinci bir kilonu tökürəm. Çünki şaftalımız 2 kilodur. Üç, dört, beş. Yani qorxmayın əzilməyinə, çünki şaftallarım bərkdir. Biraz belə qaynasın inşallah. Qaynayandan sonra altını söndürəcəm. Altını söndürəcəm ki, şəkəri biraz özünə çəksin. Bir buğum, iki buğum qaynasın, altını söndürəcəm. Yəni, şəkər içində ərisin. Şaftalı suyunu buraxdım. İndi biz bunun üzərindən kəfi yığacaq və altını söndürəcəm. Altını söndürəcəm ki, söndürürəm elə. Biraz şirənin içərisində qalsın, şirəni çəksin özünə, soyuyana qədər. Sonra yenidən qoyacam ocağın üzərinə. Bir də kəfini yığaq. Tamam. Altını artıq söndürmüşəm. Tamam qalsın, şirəni çəksin üzərinə. İçinə. İçinə çəksin tamamilə. Yoxsa yaxşı olmaz, çünki şaftallar axı biraz böyükdür, baxmayın. Əgər doğranmış olsaydı,
tez onu məsələn bir iki buğun pişirib götürmək olardı. Amma belə gərək bu ərik kimi. Əriyi də mən belə pişirirəm. Gərək öz üzərinə çəksin, bütün içinə çəksin şirin hamısını. Qəşəng suyu çıxdı. Çox su tökmək lazımdır. Sonra o qədər qaynadılar ki, suyu çəkilmək üçün. Rəngi olur qapqara. Ona görə çox su tökməyin. Özü suyunu buraxdı. Soydu, yenə qoydu. Elə bir ki, soydu, bir dəfə qoydum, pişdi. Elə bir iki dəfə indi pişirmişəm, iki dəfə qaynatmışam. Bu üçüncü dəfəmizdir. Bir də sizə bir söz deyim. Yəni, onu çox adam elə göstərir ki, videoları elə bir hər şey mükəmməldir. Yox, sizə bir söz deyim. Bunlar bütöv olduqlarına görə həm gec bişirlər, həm də suyu az buraxırlar. Ona görə mən bayaq suyu az tökmüşdüm. Təzdən su əlavə etmişəm mən bura. O, pesoğu çox, elə bir ki, şəkər çox oldu. Bu da su buraxmadı. Həm də yaxşı bişməmişdi. Ona görə təzədən su əlavə elədim alcana. Elə bir siz əvvəlcədən işinizi bilin. Haradasa mən bayaq sizə göstərəndə bir stəkan yarım idi su. Xeyr, hel eləməyin. Haradasa iki stəkan yarım belə bu qədər su tökün. Çünki suyu az buraxır bütöv olduğuna görə. İndi tamam baxıram ki, elə bir iki dəfə qaynatdım, soğutdum, qaynatdım, soğutdum, tamam yenə də soğutmuşam. İndi görürəm ki, baxın, elə bir ki, şirəni çəkib, qəşəng çəkib canına. Çox yaxşı çək. Özdə bürüşmüyüblər, nə xoşuma gəldi, bürüşmüyüblər, qəşəng qalıblar, baxın. İndi bir buğumda qaynatacam, ondan sonra mənə elə gəlir ki, bu hazır olacaq. Onu da göstərəcəm sizə. Bax, belə qəşən çıxır. Rəngi də görsünüz necə cəhrayi rəng buraxıb şaftalılar. Çox qəşən ki, alınıb rəngi. Amma hər ehtimala yenə mən buna lumu duzu vuracam. Lumu duzu da biraz rəngini daha gözəl, daha açıq eləyəcək. İndi biraz da qaynasın. Axırda mən sizə göstərəcəm. Görsünüz qaynıdır qəşən. Arada bir də, bax, belə kəfini yığın. Kürodda bişirin. Kürodda bişirin ki, rəngi tutun olmasın. Çünki kürodda olmayanda, yavaş-yavaş bişəndə rəngi qaralır mürəbbənin. Bunun rəngi hələ ki, çox gözəldir. Töktüm bura, baxaq görək. Yaxşıdır, amma biraz da qaynamalıdır. Mən qaynamam belə yoxlayardı. Əgər bu biraz belə uzanırsa, əlini yavaş-yavaş eləyəndə. Deyirdi, onda hazırdır. Amma mənə gəlir ki, bu hələ tam hazırdır. Bir 5 dəqiqə zəf qaynamalıdır. Biz indi bunu limon duzunu da vuraq. Vanilini də vuraq. Vanilini tökək. Bir dənə vanil bəsdir. Nə üçün deyim sizə? Şaftalın özünün o qədər gözəl iyi çıxır bu bölgə. Heç inanmazdım ki, indiki, çünki iyun ayıdır, şaftalda belə gözəl iyi olsun. Çox gözəl ətki var, çox. Biraz da limon tökək. Artıq mürəbbəmiz hazırdır. Artıq hazırdır mürəbbəmiz. Biraz qalsın, soğusun. Sonra mən sizə tam göstərəcəm onu. Baxın, biraz bura döktüm nəlbəkin içərisinə və qoydum pəncərənin qabağına soğudu. Mən belə yoxluyuram. Bu artıq hazırdır. Mən belə yoxluyuram, bilmirəm. Heç vaxta məni yanıtmayıb. Yəni belə... Qəşən çıxdı. İndi bunu qabımıza qoyaq. Əzizlərim, mürəbbəmiz hazır oldu. Baxın, rəngi də çox gözəldir. Pəmbə nəvəm demiş. Çox gözəl çıxdı. Hamınıza məsləhət görürəm. Şirin ağzına yiyin. Qonaq yanında üz ağardandır. Mən biraz qonaqlarımın yanında öyünməyi xoşlayıram bişirdiklərimlə. Çox gözəl alınıbdır məncə. Siz də
eləyin, dadına baxın. Süfrəyə yaraşan bir mürəbbədir. Mən birinci dəfədir bişirirdim. Yəni sizə də məsləhət görürəm. Şirin ağızla yeyin. Sizdən xahiş edirəm. Kanalımızı like eləməyi unutmayın. Siz like eləməsəz bizim kanalımız irəli getmir. Like eləyən əlləriniz var olsun. Sağ olun. Allah hamının süfrəsini dolu eləsin.